Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları Dəli Tural ləqəbli Tural Atakişiyevi silahla saxlayıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini. Əvvəllər kriminal aləmdə Dəli Tural ləqəbi ilə tanınan 34 yaşlı Tural Atakişiyevin üzərindən odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. İsti izlərlə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılan Tural Atakişiyevin üzərindən Makarov markalı tapanca aşkar olunaraq götürülüb. Gəncə polisi qanunsuz olaraq odlu silah əldə edilməsi, saxlanılması və gələcəkdə baş verə biləcək cinayətlərin qarşısını alınması istiqamətində növbəti uğurlu əməliyyat tədbiri həyata keçirib. Belə ki, Kəpəz rayon polis bölməsinin əməkdaşları daxil olmuş məlumat əsasında qanunsuz olaraq odlu silah saxlamaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Tural Atakişiyevi saxlayaraq polis bölməsinə gətirib, onun üzərinə qanunvericiliklə müəyyən edilmiş qaydada baxış keçirən zaman bir ədəd müvafiq sənədi olmayan və istifadəyə yararlı Makarov tipli tapança, həmin tapançaya aid sandıq və 4 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Saxlanılan Tural Atakişiyev silahı zibillikdən tapdığını və bir müddət yaşadığı evin yaxınlığında gizlətdiyini söyləyib. Atakişiyev polis tərəfindən saxlanılmazdan əvvəl isə tapancanı gizlətdiyi yerdən götürərək tapdığı zibilliyə atmaq üçün üzərində daşıdığını qeyd edib. Yaşadığım evin yaxınlığında bardiyorun altına gizlətmişdim. Sonra dedim də baxsadır, remont gedir, dayanır, söküb təzən dikirlər. Dedim, bilmirəm, uşaqmışın əlinə keçər, eləyər. Gördüm, yəni remont gedir, götürdüm, eyni istiqamətdə aparırdım turlamağa. Yəni, həmən tərəfdə itirməyə polis əməkdaşlar tərəfindən saxlanıldım, gətirdilər, üstümə baxış etdilər, yəni, bu qədər. Amma onun da ki, əlbəttə ki, peşmanım, çünki oraya yox, polis dairəsinə getməliydim. Hazırda Tural Atakişiyevin üzərindən aşkarlanan silahdan hər hansı bir cinayət əməlində istifadə olunub-olunmaması istiqamətində araşdırmalar davam etdirilir.